Bura kent kimi deyə, bura cəmaat mehribandır bir-birinə. Mən heç istəmirəm buradan çıxım. Papanın adının yaxşılığı çıxmışdı, pisliyə yox. Mən 60 ildir burada, mənim qapılarım açar görməyib. Burada əksər cəmaat dağlı cəmaatıdır. Tapanca düşdü yerə. Söhbətlər düşüb, lan, bu öldürüb. Papam da götürüb, vurmuşdu onları üçün. Necə olmaz, yəssən buranı. Dostlarım eşidəndə ki, biz bura çəkilişə gəlirik, hamısı bir ağızdan məsləhət verdilər ki, ehtiyatlı ol. Soruşanda niyə? Çünki biz bundan əvvəl Sovetskini də çəkmişik, Kubinkanı da çəkmişik. Dedilər ki, hər ehtimala qarşı ehtiyatlı ol. Ciddi almadım onların sözünü. Bilmirəm, bəlkə bundan sonra biraz heyfsilənərəm də, amma hər halda biz bugün hamıya yaxın olan, amma eyni zamanda yaxına düşə bilməyənlərin məhəlləsindəyik, Papanindəyik. Adı çoxdan dəyişsə də, amma hamı bu məşhur yeri Papanin kimi yadında saxlayıb. Bütün rəsmi sənədlərdə isə bura Cəlil Məmmədquluzadə küçəsi kimi qeyd olunur. Papanin məhəlləsinin məşhur olmasının bir neçə səbəbi var. Biri hərbi hospitalın həmin küçədə yerləşməsi. Ən əsas da Sovet dövründən orada narkotik vasitələrin satışı buranı nəinki Bakıda, hətta Respublika miqyasında məşhurlaşdırmışdı. Bu barədə biraz sonra danışacağam. Papaninin küçələri özü bir labirintdir. Burada azmaq həddindən artıq rahatdır. Azmaqdan da başqa iki maşının eyni zamanda hərəkət eləmək böyük bir çətinlik yaradır. Yəqin ki, buna səbəb elə küçələrin dar olmasıdır. İlk məhəlləyə gələn kimi bu kiçik görünən evlərin qiyməti ilə maraqlanmağa başladım. Ona görə də ilk qarşıma çıxan kiraya verilir elanına zəng elədim. Salam əleyküm qardaş. Salam əleyküm. Ev götürmək istəyirəm kiraya. Yo yo yo, novostroyka yox. Bu papanın özündə köhnə tikili. Köhnə tikili? Hə. Ha, tam orada nə edirsən evi? Ölməyə gəlsən, gəl burada səhə evlərdən verim də. Ay yox, təzə istəmirəm, mənə biraz ucuzlu lazımdır. Ha, oradakı evlər biraz apasın deyə, yenə də özüm bilərsən, amma mən ora baxmıram. Yaxşı, çox sağ ol. Zəng eləyək, o birisi elana. Əmlak kirayəsindən aldığım cavablar qəribə oldu. Yəni, burada qalmaq o qədər mi qorxuludur deyə öz-özümə sual verdim. Qərara gəldim ki, yeni bir elan tapıb ona zəng eləyim. Tapdım da zəng elədim. Oysa mənə qorxmamağı, elə məhəllənin mərkəzində məni gözlədiyini dedi. Mən də yollandım onun yanına. Əbdül, daşınmaz əmlakla məşğulsuz. Biz sizdən əvvəl bir nəfərə də zəng elədik bu işlə məşğul olanı. O nəsə bizimlə görüşmək istəmədi, Papanin adı gələn kimi. Ümumiyyətlə, nədir bu Papanindəki bu evlərin qiymətinin ucuzluğu? Kimlər gəlir burada daha çox ev götürür kirayə? Kimlər gəlir deyəndə ki, bu tələbələr gəlir. Bir də ailədə gəlirlər, işi gücü tapırlar burada, gəlirlər, işləyirlər. Çoxsa gələn fəhlə ailəsi olur. Bu məhəllə də bir məhəllədir ki, başa düşür də. Burada məsələn binada evlər bahadır, burada ucuzdur. Niyə ucuzdur bəs burada? Valla, nəm, kasıb cəmaat da belə başa düşürlər ki, verirlər də. Yəni, hər bir şəraiti də var. Məsələn, addeyni otaqlar burada həyət verir sənə 250 manatdır, amma binada gəlsən 500 manatdır. Şəraiti var deyəndə ki, baxın, deməzdim axı çox rahatdır buranın şəraiti də. Elə ona görə də bəlkə ucuzdur. Yox, rahatçılıq var, niyə yoxdur? Suyu var, qazı var, işin var, hər bir şərait var burada. Metro yaxında, avtobus yaxında. Cəmaat insaf edir. Bəs burada əzəldən yaşayanların təzə gələnlərə olan münasibəti? Rab yaxşı. Burada bir səhərdir məhəllədə. Cəmaat getirir bura öz uşağını, ailəsini, qızını. Biz anada ondan belədir ki, rahat çıxıb gedir, bilir ki, mənim uşağım burada rahatdır. Onu qoruyacaqlar, ona heç bir söz deyə bilməz. Olsun, kabartrant qalır məhəlləmə. Bəs burada gəlib indi mən ev almaq istəsəm? Var, satır var da. Satan da var. Kvadrat neçədir bura? Baxır da. Belə qalsa, bizdən biraz aralıdır. 2500-3000-dir binanın kvadratı. Burada aşağı almaq olur da, baxır evə, şəraitə. O vaxtı bu küçələr belə deyildi. Nə baş verdi ki, bu küçələri belə darraşdırdılar, evləri başladılar daha sıx dikməyə? Narkotiklə məşğul olanları barmağına göstərdilər. Bu iş olur məktəblə evin arasında. Burada indi hal-hazırda qeydiyyata düşmək də biraz çətindir. Çünki deyirlər, söküləcək buralar. Söküləcək, hə, çətindir. Çətindir, özü eləmirlər. Eləmirlər. Hə, cəma yaşayır, imkanı verməkə dikəsən də. Ona görə çətindir. Qiymət fərqi nədir? Kirayə qalmaq yoxsa nə? Kirayə. Kirayə bina ilə demək olar yarı-yarı. Yarı-yarı.
Bir de görsən həyətdir, adlı evlər var içində. Otaqlar. Onlar baş ucuz verirlər. 100 manat, 120 manat. Otaq kimi. Hə. Adlı həyətdir. Qalısı 100 manat, 120 manat. Ora kirayə qalan sərf edir də. Hə. Bizim hamam bir olur, xona bir olur, amma otaqlar ayrı-ayrı. A, o, tələbələrin də çoxluq təşkil eləməyə ilə qiymətlə bağlıdır. Qiymətlə hamısı qiymətlə. Binada gedib o tələbə verəcək 500 manat, bura gəlib verəcək adlı həyəti 250 manat. Laf da uzağı 300 manat. İndi ev tapa göstərə bilərsiniz? Kirayə evlə. Var ya gedib maraqlanaq da, indi mən gedim göstərim sizə harada. İndi hamısı burada deyil, məhəllənin o başında var, bu başında bura gedmək lazımdır. Var, niyə yoxdur? Mən bir dəfə bura gəlmişdim, bu yaxınlarda. Öyle öyle küçədə dayanmışdım, bir kişi yaxınlaşdı ki, bəs birdən kirayə ev verərsən. Bir baxdım ki, yəni nəyə görə məndən soruşurlar bunu, tanımırlar, bilmirlər. Elə bilə bax deyirsən də. Bəs burada o bir-birinə olan münasibət, bir-birinə olan dəstək nə səviyyədədir? Bura kənd kimi deyə, bura cəmaat mehribandır bir-birinə. Bir qraçadan bura gəlsə, eləsə, hamısı tanıyır, eləyir. Qraçadan gəlir, məni soruşur, onu soruşur. Hı. Onu deyəndə öyrə kimsənə. Yəni, mən soruşsam ki, Əbdül harada yaşır deməyəcək? Heç kim deməyəcək, heç kim. Niyə? Demirlər də. Əvvəldən belə qurulur. Olmaz demir. Yoxlayaq. Ya, yoxlayaq. Bizə bir dənə öz qonşunuzun qapısını göstərin. Bizim əməkdaş yaxınlaşsın, sizi soruşsun. Göstərək, gedə, göstərək. Gəl. O söhbət edirdi, onu sual verdi ki, niyə badı veriblər sənə? Sən qız ver. Aralığa yaxşı olub bunlar. Möhkəm olub. Sonra neysə şeytan girib araya, belə bir hadisə baş verdi. Problem olub aralarında, vurum onu. Maşında vurmuşdu onu. Əməkdaşlarımızdan birini məsələyə aydınlıq gətirmək üçün Əbdülün qapı qonşusunun qapısına göndərdik. Biz isə gizlincə çəkiliş apardıq. Görəsən, qonşusu Əbdülü satacaq ya yox? Ay ev yəsi. Salam əleyküm. Bu buralarda makler Əbdül deyirlər. Bu mənə lazımdır. Haradadır? Onu hardan tapa bilərəm? Nə səbəbə? Burada mən yəni, burada yaşayacaqdan qapıcı. Yo, yəni o ev satmışdı mənə. Onunla belə yəni bir 30 min mənə borcu var, onu axtarıram belə. Yəni o hardan tapa bilərəm? Lazımsa 100 milyonda qoyduğuna belə gəlir gedir bu ara. Görəndin öldüyü verir, problem yox. Problem deyil, sən zəhmət olmasa əlaqə mənim lazım. Mən öldü günə, orada deyil, buyur yılır. Sana şimdi afanayı duyarım, adız ne oldu? Adı çəkməyək ama mənə borcudur yani, onu tapmaq lazım mütləq. Bir 30 min borcu var mənə. Problem yox, gələr, danışarıq, rəngi yarışdı, gələsi görürsün. Sağ olun. O vaxtı bu küçələr belə deyildi. Nə baş verdi ki, bu küçələri belə darlaşdırdılar, evləri başladılar daha sıx dikməyə? Narkotiklə məşğul olanlar barmağına göstərdilər. Bu iş olur məktəblə evin arasında. Papanina gəlmiş isə mən qərara gəldim ki, biz axsaqqallarla söhbət edək. Oyunçu aparsın, salam əleyküm. Salam əleyküm. Daha neçə ilini Papanində yaşayırsınız? 70 ilə yaxındır. Maşallah. Nə dəyişib o vaxtdan? Çox şey. O vaxtı bu küçələr belə deyildi. Necə idi? Bu küçələrdə pirsək maşınlar bir-bir dönürdü, gedirdi. Amma indi bu saat darlaşdırıblar. Yəni o qədər geniş idi ki, maşın... Çox geniş idi, həqiqətən çox geniş idi. Cəmaat küçədə, məsəl üçün, palatka toylar burada olurdu, palatka qovurdular, toylar. No, nə baş verdi ki, bu küçələri belə darlaşdırdılar, evləri başladılar daha sıx dikməyə? Birisi, biraz o cəmaatımızdan da var. Hə. Əsas. Tamah? Tamahkarlıq. Hərəsi bir metr, bir metr qabağa çağatdı. O birisi gəldi, biraz küçənin evini daraltdı. Küçələr gəldi, döndü bu vəziyyətdə. Biz burada bir qayda qanun yox idi ki, belə olmaz. Qayda qanun, vallahi o Sovet hökumətinin vaxtında elə qayda qanun vardı ki, məsələn, bir hin deyəndə ki, bir hini tikmək üçün cəmaatı tutub, nə təlimsə, 5 il ona türmə, yəni iş kəsirdilər. Həbs edirdilər. Həbs edirdilər. Amma indi bir saat. Bəs belə sərt qanunlar olan yerdə Papanina niyə toxunmurdular?
Yox, biz sizin toxunurdular. İndi biz kim gəlirdi o tanışdığına, kim gəlirdi məsəl üçün, nə bilim, salam belə kim var, nə bilim, belə şeylərlə hərə yavaş-yavaş başladı çıxmaya. Biraz əhali çoxaldı da. Əhali də çoxaldı. Axın çox oldu. Bir burada əksər hamısı cəmaat, dağlı cəmaatdır. Burada əgərsə kiminsə məsələn rayondan qız uşağa gəlirdi kirayədə qalmağa, deyirdilər, ona nə ata lazımdır, nə ana lazımdır. Orada ata da var, ana da var, qardaş da var. Yəni burada yəni qıraq hərəkət mümkün deyildi eləmək. Papanım, valla indiki dövrdə öldü. Yəni, papanım böyük kişi idi. Mənə sonra kim ki varsan verirdi, deyirdi ki, hamalı başa salırdı. Bana yəni, yoldaşımla qolbağa olmaz, uzaqlaşmaq olmaz. Yəni biz özümüz, ben balada bizdən 2 yaş böyük adam bayırda görəndə çıxmırdı küçəyə ki, o deyil, ən keç efendim. O söhbət edirdi, o sual verdi ki, niyə badı veriblər sənə, sən qızı ver. Aralığa yaxşı olub bunlar, möhkəm olub. Sonra neysə şeytan girib araya, belə bir hadisə baş verdi. Problem olub aralarında, vurum onu, maşında vurmuşdu onu. Çox maraqlı bir mövzuya toxunursunuz. Deyirsiniz, qıraq hərəkət eləmək mümkün deyildi, amma Papaninin adı da çıxmışdı da. Papanin adının yaxşılığı çıxmışdı, pisliyə yox. Biz 90-93-cü illərdən sonra Papanin adı pisliyə çıxdı. Mən də o vaxtdan danışıram da, yadıma gələndən sonrasında. Sizin yadınıza gələndən, amma mən ondan qabaq yaşamışam axı bura. Bəs necə oldu ki, o belə birdən-birə dəyişdi, 92-93-dən bu tərəfə tamamilə fərqli? Bilirsiniz, bu çevriliş olandan sonra, Səhvət Hökumət dağılandan sonra bu əsas, əlal xüsus, mən sizə deyim ki, açıqda narkotik ilə əlaqədar. Narkotik ilə əlaqədar Papanin adı çıxdı. Burada qabağını ala bilmədilər. Aqsaqqallar yox idi, elə aqsaqqallar yox idi ki, onun qabağını alsınlar. Bizim o cavan vaxtımızda o narkotik ilə məşğul olanları barmağına göstərdilər. Bir dənə, iki dənə olardı. O filankəs narkotik ilə məşğul oldu, bir dənə, iki dənə olardı. Amma bu axır vaxtlarda, axır vaxtlarda deyəndə ki, 90-dan sonra... 92-90-ın ortalarıydı. 90-dan sonra lap çox ağlı. Lap çox ağlı. Ola bilsin, bilsən, işlə əlaqədər, vəziyyətlə əlaqədər, iş yerləri olmadı, uşaqlar çox pozuldu. Amma indi yenə də düzəlib vəziyyət ümumiyyət. Şükür Allaha, yenə də qabaqçına baxanda çox düzəlib. Bir yazı uşaqda burada nə oynasın, babı fikir verin. Dədə babamca heç kim quş saxlamır. Bu iş olur məktəblə evin arasında. Bu mənim ortancıl qərdəşimdir. Bunu da toyun, Allah can sağlığı versin ona, Arif babaya verir. Mənim də toyumu, bab oğlan əliyib, Allah onu da gəni-gəni rəhmət eləsin. Mənim toyumda bir sensasiya oldu. 12 dənə heyvan kesildi. Heyvanın aşağı çəkisi 45 kilo idi. Yəni 600 kilo ət. Hə, 600 kilo ət, hə. Gedirdi, əməlli başlı kefin sən kimi. O, şimdi, bax, belə oldu da. Dedilər, ət satmayacaq. Axırıncı heyvanı kestilər, qarnından qızıl sep çıxdı. Hə, qızıl sep çıxdı qarnından. Bax, belə bir... Toy axşamlarımız da olurdu. Bizdə məsləhət olurdu, toy axşamı məsləhət. Səhər indi kim çay verəcək, kimi sərfa eləyəcək, kimi qonaqlığa qabul eləyəcək. Bax, belə... Bizdə adətlər var. Qonaq gəldi, yemək verdilər, yarım saat oturdu, pul yazdırdı, çıxdı. Çıxmır. Çıxmır, qalır. Yox, o getmirdi. O qonaq gəldi, çörəyini yedi, elə toyxana vardı. Palatka. O birisi çalışdı. Palatkaya gedirdi, palatkaya. Aş Şakirin məclisindən gedən qonaq olardı, mümkün deyil. Elə şey mümkün deyil. Xalçalar səlirdi yerə. Bilsin. Palatkanın bütün içi hamısı xalçı olardı. Hamısı qoxu, məğribə, indi hamısı... Üstünə də pambıqla yazardılar, xoşbəxt olun. Xoşbəxt olun. Bütün palatkanın hamısı xalçı olardı, yerdə. Daha skamek olmazdı. Palazları atırdılar, xalçalı atırdılar, otururdular, yerdə otururdular. Dədə babamca heç kim quş saxlamır. Tapanca düşdü yerə. Söhbətlər düşüb, lan, bu öldürüb. Atamla götürüb, vurmuşdu onları üçün. Necə olmaz, yes sən buramsın. Gəlin bir şey də etiraf eləyək ki, burada
belə mehribançılıq olub, belə yaxınlıq olub, amma eyni zamanda burada kriminal da olub. Mən 50 təvəllidəm. 74 yaşın içindeyim, 74'ün içindeyim ben. Oğul istiyordu ki məhəllədə biri gelsin, kızın koluna girsin, çıksın buradan geçsin. Mümkün değil öyle şey. Öyle şey yok idi. Yola salırdık onu, eşli sen bu küçə deyil. Deyirdik, bilsen ne var? Sen buraya ne gelirsen? Kız bu tarafdan gelecek. Gelin harada görüşürsün, orada ölüm, özünüz bilirsin. Yani burada o kriminallık da ekseriyeti belki de qırıya üstünde gelmemsin. Bir tane ne şeydi? Bir tane ne şeydi? Ha, kim bilirdik ki mesela parmağınla sayılır. Parmağınla sayılır. Parmağınla sayılır ki burada iki nevi, üç nevi. Hayır, burada ne şey çekenler var, ne şey olurlar. Mesela ondan sonra, ha, ondan alabı burada mesela için biz hakikaten yani böyle bir şey görmemişiz. Çünkü bizde, bizim şahsen bizim vaktimizde 800 tane stadyonumuz vardı burada. Futbol oynuyorduk. Kubinka ile, Sovetski ile, Meştağı ile, Meştağı ile, ondan sonra Kozesan ile, Ukrayonlar ile, Fethi Mukhar. Abraham öz şimpiyonatı olur. Ben danışıyorum, ben başka çekim sanki. Burada Kubinka'nın şahsen, Kubinka'nın 2-1 udmuşum. Önce Hansi Spartak stadyonu da, Fatah Spartak stadyonu vardı burada. Şeyin, bilirsin de, başkan oldu, Ayş Soğal. O Spartak stadyonu da, Kubinka'nı biz 2-1 unutmuş. Kubinka'nın odan komanda olmuyor. Ya, ama bulmuş. Ya Samal'la gidip oynuyorduk. Ona, bir sene de ona göre marah var diye. Başa düşürsün. İndi bu saat diyorum mahallede 8 tane stadyonda bir tanesi kalmıyor. Bir tane stadyon kalmıyor. Bu uşak. Bu cavan. Harda, niye yetme? Harda geçsin. Kim? Harda marağı olsun. Harda marağı olsun bunu. Yine de Allah ömür versin o uşaqları, o Namik Gilek'i götürdü uşaqları. Çoksun güleşe zaten varlar. İndi bu sahibi marağı da kalmıyor ki yazık uşaqları burada ne oynasın? Bu mahallede ne oynasın? Gidir qıraq yere, bir pul verir. O pulu da kazanan olur. Yine deyirəm, mən şəxsən müəllim işləmişəm. Mənim müəllim maaşı ne olur? Ama ona bakmayarak, yine deyirəm, ona bakmayarak mənim üç uşağım mesela, üç mənim, üç kişi kardeşim, üç böyük kardeşim, hamısı da ali təhsil. Maşallah, maşallah. Hamısı da ali təhsil. Mənim böyük oğlum düzdü, itirmişəm onu. Allah da Allah heç kimi göstərməsin. Allah heç kimi qismət eləməsin. Üç gündür də itirmişəm onu, mən həkim edirəm. İstanbulda Allah göstərsin. Gedib öz həkim dostun yanına deyib, mənim mədəm alır, mənim mədəm. Deyib, mənim mədəm, mənim mədəm. Uşaqlarım davə edib, başı yarınıb gəlib. Mən tutub salmışam içəri ki, səs eləməyəm. Mən nə ata çörü yemişəm, nə də qeynatadan mən mar dövlət görməmişəm. Məsləhət almaq istəyirəm ki, bizim bu gənclərə bir tövsiyəniz, məsləhətiniz. O gənclərə tövsiyəmiz nə olar? Bu narkotikdən uzaq olsunlar. Ümumiyyətlə, narkotikdən də, ümumiyyətlə, alkoholdan da uzaq olsunlar, pis vərdişlərdən uzaq olsunlar. Bir də dostluqda möhkəm olsunlar, aralarına çirkici şeyləri salmasınlar. Oğul, bir dənə söz deyim sizə də, əgər ailədə, ailə başçısı öz balalarını, evladlarını qayğısına qalsa, mən inanmıram ki, o ailədə narkotik arzəsi olur. Mən bir dənə qardaşım sözünə hürmət, bir söz demək istəyirəm. Nə müəllim, nə müəllimə, nə də validəm. Heç bir istəməz ki, uşağı pis yola düşsün. Elə deyilə də. Bu iş olur məktəblə evin arasında. Küçədə. Küçədə. Bu iş bu arada olur. Hı hı. Nə məktəbdə olur, nə evdə olur. Mən nə bilim vallahi, mən bunu üzr fikirləşirəm. Allah ömür versin. Çox sağ olun. Vaxtınızı aldım. Yox, xoşdur. Xoşdur. Həmişə siz gələsiniz. Oyuncu aparsın. Sağ çox sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Dədə babam zar heç kim quş saxlamır. Tavanca düşdü yerə. Söhbətlər düşüb lan bu öldürüb. Atamla götürüb vurmuşdu onlar üçün. Necə olmaz? Yəssən buranı. Demək olar ki, Bakının hər kəndində quş saxlayan var. Baxmışam verilişinizə. Papaninin quş saxlayanı başqalarından zəifdir. Məni də çəkin dedi. Biz də onu qırmadıq. Burada cəmaət necə bir olduğuna görə qardaşım.
Ya quşbazlar da birdi. Hamısı elə qohum əqrəbə dost tanışdır burada quş saxlayanlarda. Yəni mənim dədə babam zar heç kim quş saxlamır. Elə görmüşəm dostlarım olub burada əkizlər. Uşaq vaxtında elə bir yerdə böyümüşük. Hazı var burada, məhərrəm var. Elə olan yanında getmişəm. Marağım olub gərçinə. Elə oradan bu həvəs yaranım məndə. Quşbazlıq. Bu da bir hobbidir də. Deyir, göyərçin sülh rəmzidir. Amma göyərçin saxlayanlar içində sülhü pozmaq istəyənlər də az deyilmiş. Bir günləri başıma nə hadisə gəlib, bu da quşları çıxarıb yemləyirdim. Bir dənə quş gəlib düşmüşdü mənə. Tanımadığım bir şəxs vardı burada, gəldi qapıya. Bu qapıya kim gəlirsə, əli boş qaytarmıram mən bura. Yəni quşdur bu, göyərçin deyilmiş. Qaytardım quşunu. Üstündən bir 10 gün, 15 gün keçdi, toy axşamı vardı məhlədə. Hələ yığışmışdı, indi quşbazlar bir yerdə yığışır da, belə söhbət edirik. Bir tanış vardı, dedi, filan bir quş qaçırmışam. Ya, ben dedim ki, belə bir quş mən tutmuşdum. Gəldi, filan keç vardı. Gəldi, apardı quşu. Dönəcəyə dedim, mənim filan nişanlısı budur da, quşu. Daha quş mənimdir. Ola bilməz. Dedim, ola bilməz. Problem yoxdur. Taparım, gedər adamı. Getirib gələr, görəsən, quşu, nə var ki? Boşum, getirdim da, iki nəfər dostlarına getdik. Döydüm qapısını adamı. Burada qalır. Mikroyunda qalır adam burada. Getdik, çağırdıq. Boşum, yalandan gəlib quşu götürüb aparıb. Bu adamı. Getirdik, quşu da gəldi. Mən özüm qırçıb olmuşam, damar qırbaşmışam. Sındırıblar, açarım. Ağlarına gələk eləyir. O qədər adamlar ölüb ki, inanırsan ki, orada da adam qalır. Papanina gəlməzdən əvvəl ən yaşlı sənət insanlarının axtarışındaydıq. Araşdırıb öyrənmişdik ki, orada bir pinəçi var, adı da Adildir. Deyilən ünvana getdik, amma sən demə o orada artıq işləmir. Dedilər ki, köçüb başqa yerə. Axtardıq və nəhayət tapdıq. Əvvəlki yerdən köçməsinin səbəbini soruşduq, cavabı isə bizi məyus elədi. Bəs bura gələndən onu incidirlər görəsən, ya yox? Qoymadılar işləməyə məni. Qoymadılar da o axmaq adamların əlinə yerimi satdım. İndi necədir dayıcan? Yaxşıdır, bax, buranı mənə verən yiyəsi Asif müəllimdir. Produsdur var, Elnarın produsudur. Bax, gördü ki, xəstəyəm, dedi ki, otur burada işləyəm. Bir deyim var, dost başa baxar, düşmən ayağa. Görün indi Adil kişi Papanində nələr görüb. Onu hamı bilir ki, nə var, nə yoxsa. Mən nə deyim? Mən özüm qırçıb olmuşam, damar qırbaşmışam, işləmişəm. Sonra da ki, başladım bu sənəti öyrənməyə, ondan bununla öyrəndim. Gəldim, başladım ayaqqabı düzəlmək. Ünsiyyət boyu Adil kişinin fikirli olduğu gözümdən qaçmadı. Səbəbini soruşdum, elə yaxşı ki, soruşdum. Sındırıblar, açarım. Ağlarına gələk eləyir. Dedim, ora mən o tutub zad eləyərlər, götürdüm, satdım yeri bir dənə. Papayın qabağı yaxşı məhəl olub, mehriban insanlar olub, hamı bir-birinə hörmət edir. Sonra ki, bu axmaq adamlar başladı, kim ağlına nə gəldi, elədi, pişkinə qaldı da. Çox adam ölüb, o qədər adamlar ölüb ki, inanırsan ki, daha orada daha adam qaldı. Zaman-zaman uşaqlam söylüb. Dillər indi azalıb, polislər tub aparıb. Azalıb mən. Bir düzgün talantı var bizim Adilin. Duzludur, şirindir şehrinin dili. Heyf ki Adilin sabahı azdır. Hem de ki o biraz kafaya bas. Sen gel Adil'e sataşma. Sakla öz hattivi, hattivi aşma. Adil'in hatırına değenler inan, alar öz payını mehvolar tarımı. Uşaqların taveli başı yarınıb gelip, ben tut salmışam içeri ki ses eləmiyim. Mən nə ata çörü yemişəm, nə də qeynatadan mən mar dövlət görməmişəm. Papanin haqqında araşdırma apararkən onu da öyrəndim ki, sən demə əvvəllər Papanin sakinləri üçün bura iki yerə bölünüb, aşağı və yuxarı Papanin. Aşağı Papanində yaşayanlar arasında o zaman ermənilər də olub. Gəldiyimiz yer vardı ya, Adil. Oradan, o tərəfdən erməni idi. Ermənilər var ki, dağlı dilimizdən yaxşı bilirlər. Sən demə onlar elə o vaxtdan burada qonşuluq etməyi bacarmırdılar. Bu hadisənin necə baş verdiyini soruşduq. Cavabı isə... Onlar toy idi. Onlar toyları səhərəcən gedirdi. Toyları səhərəcən gedirdi. Yani orada bir heyvan vermişdilər, əmmə ki, apar bizim həyətə bıraxdılar.
Üç sefer orada oğru oldu. Gelirler gibi tezden bizim heyete. Heyette emim çıkıyor, başım. Ne lazımdı orada böyle. Gece saat 3-4'de işlemişti böyle. Tamam, 55 yılın söhbeti diye belki 60 yılın. Neyse, biraz el gozlar, atam da götürüp vurmuştu onların içinde. Papanin de nezere çarpan məqamlardan biri de odur ki, qonşular qapıları açıq saxlayırlar. Bu, qonşuların bir-birinə etibarından irəli gəlir, yoxsa ki, əmindirlər ki, yad adam bura girə bilməyəcək. Diqqət, bu səhnədə fonda olan adamı yadınızda saxlayın. Biz bu insan haqqında biraz sonra danışacaq. Uşaqlarım tavı eləyib, başı yarınıb gəlib. Mən tut salmışam içəri ki, səs eləməyim. Mən nə ata çörü yemişəm, nə də qeynatadan mən mar dövlət görməmişəm. Hər çəkilişə gedməmişdən əvvəl biz araşdırma aparırıq ki, görək kiminlə söhbət eləyək, kiminlə məlumat alaq. Və hər dəfə bizə kişi xeylaqların adını çəkirlər. Amma Papanin haqqında soraqlaşanda bizə Şirin bacı nənənin adını çəkdilər. Maraqlı gəldi ki, Şirin bacı nənənin sözünün nəyə görə kəsəri var? Gedək danışaq. Mən 60 ildən çox bu məhəllədəyəm. Üzr istəyirəm sizdən, siz də mənim balam. Nəvələrim yerindəsiz. Mən 3 yana uşaq saxlamışam burada. Uşaqlarım tavı eləyib, başı yarınıb gəlib. Mən tut salmışam içəri. Ki, səs eləməyim. Əcəb eləyib, səhər də sən vurarsan. Bir gün o vurub, səhər sən vurarsan. Mən dayı çıxıb, qonşuların yüz gözü olmamışam. Mən heç sonra da mən oğlum işdən ayrılmamışam. Bir gündə 4 tane təndir yapmışam. Lavaş pişirmişam, təndir çörəyi pişirmişam. Heykəl təlaşda işləmişəm. Mən nə ata çörü yemişəm, atadan imtinam ölüm oldu. Nə də qeynatadan mən mar dövlət görməmişəm. Nə də atamla. Bir əli yorğanda şey verir mənə anam. Gəlin gedəndə, nə sağla salaq var. Belənçi, ana qıbra. O söhbət edir, o sual verir ki, niyə bu adı veriblər sənə? Sən qızı ver. Aralığa yaxşı olub bunların, möhkəm olub. Sonra neyse şeytan girib araya, böyle bir hadisə baş verdi. Problem olub aralarında, vurum onu. Maşında vurmuşdu onu. Şirin bacı ana haqqında bir məlumat öyrənmişdik. Dəqiqləşdirmək üçün ona sual etdim ki, doğrudan mı gənc vaxtlarında dustaqlar üçün ərzaq aparıb ya yox? Cavabı gözlədiyim kimi də oldu. Bəli, bəli aparmışam. 10-cu kalana burada qurbanlıq olub. Qurbanlıq olanda çıxmışam yuxarı, 280 manata qoyun almışam, götürüb aparmışam 10-cu kalona, vermişəm, gəlmişəm. Binəçi adil kişinin məni incidirlər deməsi beynimdə qalmışdı. Maraqlanmaq istədim ki, görəsən Şirin bacı ananı da, o işlədiyi vaxt kimsə incidib yoxsa yox? Yox, tövbə, tövbə. Mən görməmişəm, məni incitmirlər. Toya gedmişəm, başda stolumu qoyublar, bunu cəmaatım hamısı da bilir. Yasa da gelmişəm, adlı eləmənə yer eləyiblər ki, Şirin gəlib, durun, stol qoyun Şirin. O söhbət edir, o sual verir ki, niyə bu adı veriblər sənə? Sən qızı ver. Aralığa yaxşı olub bunların, möhkəm olub. Sonra neysə şeytan girib araya, belə bir hadisə baş verdi. Problem olub aralarında, vurum onu, maşında vurmuşdu onu. Bu an Şirin bacı ana bizə xatırlatma elədi ki, neçə gənci dustaq həyatından xilas eləyib. Necə? Aşağıda oğlan vardı. Çıxdım bura, gördüm ki, yazıqtıblar, əlləşir bunları. Girdim araya, varmağım, çıxır oyuna, çıxır. Girdim araya, bunu aldım. Bulağın əlindən tamaca düşdü yerə. Düşəndə yerə götürdüm, kişi gəldi üstümə. Milisiyonlar, qurban olmasa da dümgəl qoruş, mən eləyirəm. Bıraq bunu qoy getsin. Oğlu, bir çox görsəm, onları tanımaram. Mən çox adamı, burada qardaşlar olub aşağıda. Bir nəfəri gülüş olub, oğlanın adı səhv eləməmişəm, Ukraynadan gəlib bura. 4 qardaş tökülüblər onun üstünə. Necə girmişəm o lapatqanın altına? Mən kişik marvat olmuşam adam. O uşağı darta-darta çıxartmışam o boyda cahil oğlanı. Aparıb, mindirib taksiyə, demişəm, evimizi tanımıram adam. Bir də görürəm, 2 dənə arvat gezir mənə heç. Bizə Şirin bacı olacaq. Anamın əmsi qızı da tanımır məni. Demişəm, mənəm, nə lazımdır, işdən gəlmişəm. Deyib, dünən burada dava olub. Dedim, yox, mən görməmişəm ki. Görmüşəm və mən almışam onun əlinə. Yox, məni görməmişəm. Qeyti aynı seyid anamın əmsi qızı.
Qeyhdi ağız tanımadı məni. Dedim, yox, əm qızı, mən anamın əmsidim. Dedim, hə. Dedi, az mənim qeynim oğlunu dünən öldürürləmiş burada. Hamısı diyanıb baxıb, sən girmiş ağraya. Dedim, hər. Heç kim eləmədi, nəyə elə üzüm ki, dedi günah. Belə də göğüsünü batırdım ki, lazım evlan da yetim uşaqdılar da. Getirdim onlara bura, çay zat verdim onlara, uyan buyan. Oğlanın anasını çağırdım bura. Gəldilər, oturdu, söhbət zat elədilər. Qutardı, getdi. Eləmişə batırdı. Mən eləmə, çox davaya girmişəm mən. Çıxardan kimi bıçaqla başladılar vurmağa. Üç gün girdim evə, bayrağa çıxmadım qorxumdan. Bir sual var beynimdə. Amma əslində o sualın cavabını bilirdim. Yenə də Şirin Bacanaya verdim. İndiki papanın ya əvvəlki? Yalan deməyim, gözləmədiyim cavab oldu. İndiki oğlum bazar var burada. Bazara gedirdik həmşə palana. Üzr istəyirəm. Hamama gedirdik Səvetskiyə. İndi əlbəttə, indi. Nə darsın, indi elə bir şəhərdir bura. İndi mən heç istəmirəm buradan çıxım. Evlər söküləndə nə olacaq mənim günüm bilmirəm. Deyir, qonşun yaxşı olsa, kör qızın ərə gedər. Həm mənim qonşularım yaxşıdır. Onlar Allah can sağlığı versin. Həm də tikmişəm də dişimlə, dırnağımla, zülümlə mən tikdirmişəm bunları. Çıxışım zamanı bayaq sizə bildirdiyim həmin o insan artıq bizə həqiqətən də mane olmağa çalışdı. Ümumiyyətlə biz Papaninin də çəkiliş eləyəndə müxtəlif insanlarla rastlaşdıq, müxtəlif məsələlərlə toxunduq. Bu nədir, niyə görəsən? Qardaş, bir dəqiqə yanım. Olmaz, qardaş, olmaz. Sənan. Sənan. Bəli. Sənə məşğul oldu, xaş. Olmaz. Necə anı olmaz? Yəssən buranı sən. Hiss olunurdu ki, o nədənsə narahatdır. Sanki nə haqqında araşdırma apardığımız o insanı qıcıqlandırır. Məcbur olub yaxınlaşıb ona cəmi bir söz dedim. O da bunu eşidib oradan uzaqlaşdı. Polis adı eşidən kimi aradan çıxdı. O söhbət edirdi, ona sual verdi ki, niyə bu adı veriblər sənə? Sən qızı ver. Aralığa yaxşı olub bunlar. Möhkəm olub. Sonra neysə şeytan girib araya, belə bir hadisə baş verdi. Problem olub aralarında, vurum onu. Maşında vurmuşdu onu. Gördüyünüz kimi xoşa gəlməz hadisə baş verdi. Əslində onun niyyətini mən də bilirdim, elə siz də başa düşdünüz. Ona görə də polisin adı gələn kimi aradan çıxdı. Elə polisin sayəsindədir ki, bir vaxtlar burada çox böyük kriminal aləm var idi, indi onu yığıb-yığışdırıblar. Buranı təmsil eləyən meyxanaçı Vüqarın da uşaq vaxtı gözünün önündə kriminal hadisə baş verib. Gəlin onun dilindən eşidək. Bir dəfə oturmuşdum, elə mübariz vardı ya, o əmoğlu. Onu danışdıq. Ona oturmuşdum elə məhəllədə. Biri yaxınlaşdı ki, bəs filan kəs burada olur, iki nəfər mənə. Biz oturdu, mənə burada. Dedi, hansı tərəfdə? Dedim, bu qapıda, dedi, çağıra bilərsən, dedi, mənə çağırıram. Çağırdım, girdim, mənə çağırdım, bizdən balaca uşağım, vaxşam balacaya, mənə 10 yaşım var, 12 yaşımda, yadımdadır. Çıxardan kimi bıçaqla başladılar vurmağa bunu. Üç gün girdim evə, bayraq çıxmadım qorxumdan. Yəni, o qədər qorxmuşdum, da, mən hardım, balaca körpə uşağı idim. Vurdular, bıçaqladılar, amma yadımdadır ki, rəhmətə gedməmişdi onda. Sonra məhlə cumbu onu, döydülər onları, başın başlarını oynatdılar, yadımdadır. Amma mən qorxudan üç gün bayraq çıxmamışdım. O söhbət edirdi, onu sual verdi ki, niyə bu adı veriblər sənə? Sən qızı ver. Aralığa yaxşı olub bunları, möhkəm olub. Sonra neysə şeytan girib araya, belə bir hadisə baş verdi. Problem olub aralarında, vurum onu, maşında vurmuşdu onu. Heç kimə sir deyil ki, Papaninda kriminal hadisələr də baş verib. Əvvəllər bu kafeni Kəbir adında bir nəfər işlədirmiş. Həmən o Kəbir deyilənə görə Sanka Zver ləqəbli Cabir Qasımovu qətlə yetirib. Mən onu nişan edir, xeyir iş idi. Toyda görmüşəm onu nişanda. Hündür dolu adam idi, enli kürəkli. O söhbət edirdi, onu sual verdi ki, niyə bu adı veriblər sənə? Sanka Zver.
danışırdı ki, necə öldü, sayın adlı bir möhkəm bir adam olub, Podgedan olub, belə açıq deyilir, Lorri dedi danışsaq, Podgedan adam olub. Onu o öldürüb o vaxtı, söhbətləri düşüb, o öldürüb. Sonra kto bilir o, sanki kto bilir, Zver. O vaxtı bizimkilər elə dedilər, Zver görsən. Adı qalıb sanki Zver. O, özü danışırdı, necə olub, hadisənin hamısını danışır. Komedi olublar şeydə, Ural tərəfdə. Olanın vasitəsi düşüb, Nesi Kərəm, bu ilə. Bu ilə spor uzadı, özü danışdığına görə ya. Şeylə, sayla kim ki öldürməyib, o ilə. O da böyle hörmətli tanınmış adam olub. Cabir özü də hörmətli adam olub. Olanın söhbəti düşüb orada, o vurub öldürüb onu. Bəs görəsən Cabiri öldürən Kəbiri nə bağlayırdı? Tükürpədici məqamlar yavaş-yavaş aydın olurdu. Kafe olub Kəbirin, onun yaxınlığı, o Kəbir vurdu onu, Kəbirin yaxın dostu olurlar. Çox yaxın dostu olurlar. Kəbirlə san qız verir, yaxşı yaxınlar olur. Bunu Məşdağa cəmatı da bilir, hamısı da bilir. Aralığa yaxşı olur bunlar, möhkəm olur. Sonra neysə şeytan girib araya, belə bir hadisə baş verdi. Kafe durur, indi hər hazır o kafe durur. Həmin o kafe durur. Kəbirin kafesi deyilərdi ona. Adını demirlər filan kafe, deyilər Kəbirin kafesi. Kəbirin sonra bizim köhnə pasaj var, MVD-nin yanında, Daxili İşlər Nazirliyinin yanında. Orada da kafesi var idi, orada. O həyatını değişib, rəhmətə gediblər, o yoxlar. Amma yaxın dost olublar. Problem olub aralarında, vurub onu, maşında vurmuşdu onu. Çox yaxın olublar, bunu Məşdağıda yaşlı adamlar da bilir ki, bunlar yaxın olublar. Nə söhbətli, Allah rəhmətə hər ikisi dünyasını değişib, yoxlar dünyada. Özləri yaxşısını bilirdilər. Bugünkü çəkiliş mənim yaddaşımda fərqli olacaq. Biraz təhlükəli, biraz da maraqlı. Köhnə Papanin küçəsi. Gördüyünüz kimi artıq aşağı Papaninin sökürlər və deyilənə görə bütün Papanin söküləcək və burada yeni binalar tikiləcək. Amma görəsən Papanin yerli sakinlərin yaddaşında necə qalacaq? Xoş xatirələrlə yoxsa pis xatirələrlə? Bizsə başqa vaxtı görüşürüz.